Bir neçə saniyə sonra eşidəcəyiniz ilginc fikirlər xalq artisti Frəngiz Mütəllibova aiddir. Xanım Mütəllibova keçmiş dövlət başçısı Heydər Əliyevlə görüşündən onunla çox fantaziyalı formada, bəli, məhz fantaziyalı öpüşməsindən söz açıb. Tanış olacağınız faktlar ara söhbətləri deyil, Heydər Əliyev 85 Səhnə Arxası Görüşlər adlı kitabdan götürülüb. Beləliklə, xalq artisti Frəngiz Mütəllibova deyir. Stat. Milli Qurtuluş Günü münasibəti ilə Gülüstan Sarayında dövlət rəsmiləri, sənət adamları, xarici qonaqların iştirakı ilə gözəl bir ziyafət hazırlanmışdı. Sənət adamlarının çıxışlarından sonra ölkə başçısı Heydər Əliyev hər birimizlə görüşüb, bayram sevincini bizlərlə bölüşürdü. Məni görən kimi üzündə qəribə bir təbəssüm yarandı. Ay Frəngiz, 86-cı illərdə televiziyalarda fəğan eləyirdin, tufan qoparırdın, arada yoxa çıxdın, haradaydın? Hörmətli Prezident, siz Azərbaycandan gedəndən sonra mən də getdim. Siz qayıtdınız, mən də qayıtdım. Deməli, sən mənə görə getmişdin? Bəli, siz harada, mən də orada. Siz olmayan yerdə mənim nə işim? Mənim bu cavabım Prezidentin çox xoşuna gəldi. Bütün xanım sənətçiləri iki dəfə öpən Prezident məni bərk-bərk qucaqlayıb 5 dəfə öpdü və həmin gün Prezidentin ən çox öpdüyü xanım sənətçi mən oldum. Onun öpdüyü yeri düz 3 gün yumadım. Hər dəfə onun ətrini qoxuyurdum. Ömrümdə ən yadda qalan öpüş Prezidentin öpüşü idi. Həm mənalı, həm təsirli, həm də fantaziyalı. Statın sonu. Bir daha xatırladaq ki, eşitdiyiniz fikirlər Heydər Əliyev 85-ci Səhnə Arxası Görüşlər kitabında xalq artistimiz Frəngiz Mütəllimovanın dilindən yazılıb.